sonra kariyerimdə çox şey dəyişdi. Avropanın qrup liqasında oynadım. Inter kimi komandalar, komandaya qarşı, Inter, Saint-Étienne, Dnepr, belə komandalara qarşı oynamaq əlbəttə ki, çox böyük bir, bütün futbolçuların bəlkə də arzusudur. Yəni, bunlar mənə çox böyük bir dəyişiklik oldu. Bu gəlməyimə görə ilk öncə uşaqlıqda mənim Şahdağda məşqçim olan yəni, Salman müəllim və Şərəfəddin müəllimə çox şey borcluyam. Yəni, onlar çox şey öyrədi mənə. Bir də ən çox hörmət edildiyim məşqçi isə hal-hazırda Qurban Qurbanovdur. Yəni, çox hörmət edirəm ona məşqçi kimi. İstəyərəm ki, gələcəkdə nə vaxtsa məşqçi olsam, onun kimi bir məşqçi olum. Əlbəttə ki, Qarabağdan təklif gələndə mənim gözlənilməz oldu. Çox sevindirici bir hal idi. Milli komandanın heyətində idim, U21-lə təlim məşq toplantısında idim. Yəni də yatdığım vaxt idi, onlar zəng gəldi. Çox həyəcanlandım birinci, yəni fikirləşmədən də demək olar qəbul elədim, yəni razılıq verdim. Ondan sonra da daha ətraflı hər şeyi danışdıq və razılaşdıq və keçdim qarabağa. Əlbəttə bir də hal-hazırda Qarabağda oynayıram, yəni ən çox onu Qarabağ hazır keçirirəm, düzdür. Amma uşaqlıqdan yəni, mən Qusarda bir Qusarlı olduğum üçün yəni Şahdağ var idi. Şahdağı belə hazır keçirirdim həmişə. Yəni demək olar bütün oyunlarına gedirdim Şahdağın. Yəni çox təəssüf ki, indi bir o qədər iddialı deyil, amma çox istəyərdim ki, gələcəkdə də əvvəlki iddiasına qayan iddialı bir komanda olsun Şahdağ. Yəni əvvəl fikirləşməzdim ki, yəni ilk oyunda, ilk rəsmi oyunda mənə ilk 11-likdə meydana buraxsın. Amma ona kimi Antalya'da təlim məşq toplantısında olduq. Orada da mənə ilk 11-likdə meydana buraxdı məşqçi. Yəni, ondan sonra özümə inanım daha da artdı. Yəni daha çox inanırdım ki, Moldova oyununda ilk 11-likdə meydana çıxa bilərəm. Ən çox sevindiyim an Interlə oyuna təsadüf edib, Inter Milana qarşı keçirdiyimiz oyun Avroliqada. Çox sevindim bu qol vurduğumuz anda, 93 dəqiqədə çox vacib bir qol vurduq. Amma çox təəssüf ki, hakimin səhvindən yəni, ən çox sevindiyim an, ən çox üzüldüyüm ana çevrildi bir an içində. Dədə aldığım zaman yəni, elə bir hiss etirdim ki, onu sözlə başa salmaq mənə bir dəqiqə çox çətindir. Yəni, onu hiss elədim ki, ayağımda artıq yəni, zədəm çox ciddidir də, yəni, dizimdə artıq hiss elədim ki, nəsə qopdu içəridə. Yəni, fikirləşirdim ki, artıq uzun müddət yəni, meydanlardan uzaq qalacaq. Xəyallarımdakı klub, hər bir futbolcunun xəyalında Avropanın güclü komandalarında oynamaq var. Mənim də xəyalım budur ki, Avropanın hansısa bir güclü klubunda oynayayım. Yəni, bunlar da mən ad çəkə bilərəm, məsələn, Real Madrid, Chelsea, belə komandalar yəni, xəyalımda var. Bunun üçün də əlbəttə bilirəm ki, elə belə asan bir iş deyil. Bunun üçün də yəni, hər bir çox çalışmalıyam üzərimdə. Dünya futbolunda hazırda ən çox oyununu bəyəndiyim oyunçu Eden Hazard'dır, Chelsea'də oynayan. Mən bu oyunçunun oyununu çox bəyənirəm. Mən də yəni, nə zamansa istəyirəm ki, onun kimi bir oyunçu olum. Mən futbola gəlməmişdən əvvəl cüdo ilə məşğul olmuşam biraz. Yəni, cüdoda da uğurlarım olub biraz. Məşqçim mənə çox inanırdı. İstəmirdi ki, cüdodan çıxım. Amma mən futbola çox həvəsim olduğu üçün futbola gəldim. Yəqin ki, futbolçu olmasaydım, cüdoçu olardım.